məktəbli formalara hazırlanıb. Bu formaları həm qızlar, həm də oğlanlar geyinə biləcəklər. Hətta rəng seçimi də mümkündür. Hazırda paytaxtda bəzi özəl liseylərlə yanaşı Şirvan, Gəncə, Abşeron və Sumqayıtda olan təhsil müəssisələrində şagirdlər məhz bu formalardan istifadə edirlər. Ekspertlər bildirirlər ki, məktəbli geyimləri müəyyən standartlara cavab verməlidir. Düşünürəm ki, burada daha çox şagirdlərin rahatlığı, yəni onların komfortluğu nəzərə alınmalıdır və bunun əsasında formalar hazırlanmalıdır. Bu, müvafiq olaraq klasik üslub və yaxud da idman üslubunda ola bilər. İdman üslubunda və yaxud da klasik üslubunda olduğu halda, təbii ki, burada sırf təhsilə aidiyyatı olan, yəni təhsilə aid çalarlar formada öz əksini tapmalıdır. Məsələn, qızlar bax belə idman üslubunda köynəklər geyinə biləcəklər, aşağı hissəsində ətək, qış aylarında isə bax belə şalvarlarla əvəzlənəcək. Üst geyim olaraq isə dar pencəklər əvəzinə bax belə idman üslubunda geyimlər geyiniləcək. Bu geyimlərin əvvəlki formalardan fərqi tam tərkibli pambıq olmasıdır. Üstəlik uniformalar Avropa standartlarına uyğun tikilir. Noyabr ayının əvvəli yox, noyabrın 15-inə qədər bundan idarə edə bilər. Külək olduğu zaman başına baş örtüsünü geyinə bilər. İçərisi gördüyünüz kimi həm də təmiz pambıqdır. Belə bir klasik geyimdə olursa bunu çıxarda bilmir. Amma bu üst geyimidir, bunu çıxardır. Altdan isə daha uyğun olan belə bir geyimi varsa bunu idarə edir. Gördüyünüz kimi bu da təmiz pambıqdır içərisi. Sözü gedən formaların paytaxtın digər təhsil məsələlərində də geyinilməsinə icazə verilməsi üçün Nazirlər Kabineti və Təhsil Nazirliyinə müraciət olunub. Nilufər Səlim, Fəzail Kamalov, Zaur Haşimov, Telesəhər.